Real FM Qarabağın incisi Şuşa şəhərində test yayımına başlayıb. Real FM'i Şuşa və ətraf rayonlarda 98.6 testliyində dinləyə bilərsiniz. Bəli, Real FM'i artıq Şuşada 98.6 tezliyində dinləyə bilərsiniz. Real FM Şuşa və ətraf rayonlarda artıq test yayımına başlayıb. Necə gözəl və qürur verici bir xəbəri sizinlə paylaşıram. Şuşadayam, Şuşamın mərkəzində dayanmışam və Real FM'ə qulaq asırdım. Çox gözəl bir hadisəni sizinlə paylaşmaq istədim. Qürur verici bir hadisədir. Bundan sonra Şuşada və ətraf rayonlarda Real FM'ə dinləyərək ən yeni, ən son xəbərləri öyrənə biləcəksiniz. Real FM'i dinləyin, çünki Real FM həm də sabah dünya azərbaycanlılarının Şuşada keçiriləcək 5-ci qurultayını Real televiziyası ilə yanaşı sizinlə mütəmadi olaraq bölüşəcək. Real FM'i dinləyin və dünyada yaşayan azərbaycanlıların Şuşa səfərindən, Şuşaya gəlişlərindən və dünyada yaşayan azərbaycanlıların Şuşada keçiriləcək zəfər qurultayından xəbərdar olun.